İdmançı dostları onu Cığalçı Şahin kimi tanıyır. Karate üzrə dünya çempionu Şahin Atamov elə bu dəfə də cığallığından qalmadı. Mənim yeni əyləncəm sport maqazində. Hər zaman qalib olmuşam. Düşünürəm ki, bu dəfə də mən qalib olacam. Sən də sübut elədim, Namiqə də, Rafizə də. İndi qoy desin ki, mən zəifəm. İki dəfə məlumuşam, bir dəfə Şahin idi. Sport maqazin Şahiddir. Şahin bizdən şans istədi. Biz o şansı verdik. Sonra düşündük ki, bu şansı biz Şahinə versək də, onun dostuna qarşı ədalətsiz olarıq və dostunun da şərtini qəbul etməli olduq. Amma dostunun şərti nə idi? Şərtim o idi ki, əgər Şahin udussa, uduzluğun qəbul edəsin. Utsa da problem yoxdur, utsun. Yenə də, yəni qalib mən olaram, 2-1 olur şotumuz. Amma Şahinin buna iradı nə idi və Şahin niyə razılaşmırdı? Düzgün deyil, birinci oyunda, indi özünüz bilirsiniz, birinci oyunda heç nə rişat eləmir, adam hələ bilmirsən, tanışlıq olur. İkinci oyunda bu cığallıqlara başladı. İndi qoy həmin onun dediyi şərti mən onun özünə elətdirəcəm. O uduzacaq. İndi yenə həmin şərti ilə oynayırıq. Uduzanda deyəcək ki, bax, özü deyəcək ki, Şahin mənim müəllimimdir, Şahin ustaddır. Mən onun yanında bir də oynamayacağam. Yəni o desə oyna oynayacağam, desə oynama oynamayacağam. O məni ustad kimi çağıracaq. Daha təkrarlamağa lüzum yoxdur. Tamaşaçılar özləri bilirlər. Qarşı tərəflər bir-birlərinə nə vədlər verdilər və axırıncı bu qərara gəldik ki, 3-cü oyun da oynanılacaq. 3-cü oyundan sonra bilinəcək ki, uduzan kim. Sözdə 3-cü oyunda bilindi. Yəni indiki oyunda, indi davam. Bəli, oyunun görək. Artıq bundan sonra bəhanəniz nə olacaq? Bu ucu bilinəcək də Zəhrəxan. Siz özünüz də şahidsiniz də. Bu ucu sizə şey düz olmur axı. 2 oyun mən olmuşam, 1 oyun oldu. Olur 3 oyun. Zəhrəxan. Bu ucu qorxuq. Ya, bu qorxuq. Bu fakt qorxuq. Başlayın. Qızğın oyun gedir sözün açığı. İndi hələ Şahin qabaqdadır. Şot 2-2 olacaq Rafizin indi uzmağı ilə. Mənim fikrimcə ikisi də bərabərdə qalır. Şahində o xasiyyət var ki, uduzanda heç vaxt boynuna almır. 9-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 9
bu cığallıqdır. Yəni bu sayılmır. Mən bunu saymıram. Mən hesaba almıram bunu. Hesaba almıram mən bunu. Yəni bu yenə də öz cığallığına, necə demişdim, bowlingdəki bu cığallıqdır. Yenə də öz cığallığına qərar verdi. 9 dörd, nə lazımdır buna? 5 dörd uduzmamışam ki, deyim ki, bir xala. 9 dörd, 5 xal qabaqdayam. Yaxşıda ki, birini də ona bağışladım. Hə, birini, ikisini bağışladım. İkisini sənin xətrivə bağışladım. Birini də Namiqin xətrinə. Şot olsun 6 dörd. Da nə istəyirsən? Valla, mənim bu oyunda ona sözüm yoxdur. Yəni, bu oyunun qanunları var ki, topu atarsa rəqib, top çölə çıxanda rəqib atdığı tərəf gedir topu götürür, gəlir başlayır. Bu mənim yerimə də gəlib topu götürüb gəlib başlayırdı. Mənim vurduğum toplar da bu özü başlayırdı. Deyir 9-4 tutdum. Yəni bu hesaba alınması bir şey. Burada bir hakim olsaydı, məncə Şahinə bir qırmızı kart verərdi. Yox. Hakim kim olsun? Hakim mən. Yox, bu hakim oldu mənə problem işləyəcək. Cərixan, ən təmiz hakim siz olacaqsınız. Gəlin belə bir şey eləyək. 2 dəfə Şahin utdu, 2 dəfə mən utdum. 2-2 sülhlə ayrılaq. Yəni bir dost olaraq sülhlə ayrılırıq. Nə udmuşam? Siz sadə. Başqa şey udmuşam. Nə udmuşam? Faktı nə udmuşam? Necə udum? Şot nə idi? 2-2. 9-4. 2-2. Yəni şotlarımız belə olub. 2-2. Yəni faktiki olaraq 2-2.
Necədir o? Sizinlə idmanlarda axırıncı udan o da. Hə, elə şey olmur axı. Sən necə ki idmanda olur desən ki, birinci Razminka idi. Sən qorxusan ki, şahiş oynama. Bir dənə də oynayaq, yaxşı. Bir şey var. Amma hakimlik sülhlə. Amma yox, artıq siz lap ağ elədiniz. Artıq siz lap ağ elədiniz. İndi hansınız daha çox ağ elədiniz? Hansınız daha çox ağ? Yox, mən dedim ki, şərt qoy, sülhlə ayrılaq, bu da bir dənə də oynayaq. Yəni bu ağ eləməkdir məncə. Birinci dəfədir ki, sport mağazin belə qəliz insanlara rast gəlir. Mən də deyirəm, siz də icazə verin, mən onu nakazət edeyim. Son üçüncü oyunu da udum. Ondan da o boynunu alsın ki, öz dili ilə desin ki, mənim ustadım Şahindir. Şərtimiz bundan ibarətdir. Heç-heçə əl-ələ tutun, barışın və bununla da bir nöqtə qoyaq. Bugünkü əyləncənizə. Razı. Yəni biz dost kimi Yox, mən oynamaq istəyirəm. Onda mən də xahiş edirəm, bir hakim olsun burada. Yəni kimin səhv, kimin düz olduğunu qərar verir. Hakim bizim, sözün əsl mənasında hakim bizim operatorumuz, bizim kameramız, bizim mikrofonumuz və bizim tamaşaçılarımız. Necə bilirsən, boyunu alacaq? Kanişna Rafiz Uduboca, 5-1-dir. Bu vaxt az vaxt qalıb. Təxminən patolog 1 dəqiqə vaxt qalıb. 1 dəqiqədə Şahin 4 dənə vurub qabağa keçən deyil. Rafiz pobeditil. Qələbə Rafizin tərəfində. Gəldiniz ki, qalibdir. Bir kəlmə deyirəm ki, uduzdum da. Uduzdum. Yo, mənə demə. Ona. Buyur, qardaş. Ona deyin də. Va belə deyim. Uduzdum. Yaxşı, uduzdum. Ya, burada doğrudan. Va ora baxın deyin. Tamaşaçılar baxır. Tamaşaçılara nə deyirsən? Uduzdum. Prezidentdən.